Salam, hörmətli tamaşaçılar. Bugünkü IQ məntiqdən mövzumuz şəkil bağlantıları adlanır. 6 suala bugün cavab verəcək. Gəlin 2 suala baxaq. Burada gördüyünüz kimi verilir müxtəlif fiqurlar. Burada rəngli üç bucaqdır. Hər dəfə üç bucağın rəngi dəyişməlidir. Qara, ağ, qara, ağ və s. Burada gördüyünüz kimi dairə burada üç bucaq verib və dairə və üç bucaq sadə istiqamətində hərəkət edir. Burada sonda gördüyünüz kimi ağ üç bucağı da burada üç bucaq yuxarıdadır, dairə aşağıdadır. Sadə istiqamətində hərəkət etdiyinə görə üç bucaq gəlir bu tərəfə, dairə bura və üç bucağın rəngi dəyişir. Y variantı. İkinci suala baxaq. Burada gördüyünüz kimi düz xətt verilib burada. Ağ nöqtə, burada qara nöqtə. Ağ nöqtə keçir bu tərəfə. Bu nöqtə hər dəfə sadə istiqamətində belə irəliləyir. Əvvəlcə belə, daha sonra bu istiqamətdə və xətt hər dəfə belə olanda bu cür dəyişir. Yəni iki dəfə fırlandığına görə sonda düz xətt olur və uyğun cavab tapmaq lazımdır. Biz burada C və D variantları artıq uyğun gəlmir. Yalnız A, B, Y uyğun gələ bilər. Üçündən biridir. Ona görə ki, xətt bu istiqamətdə olmalı son dəfə. Bu nöqtə irəliləməlidir, ona görə olacaq burada və ağ nöqtə irəliləyir olur burada. Yəni ki, yuxarıda, ən yuxarıda bu nöqtə olacaq. Y variantı. İndi üçüncü suala baxaq. Burada şəkillər verilib. 3 dənə yumru şəkil, daha sonra 3 dənə üst bucaq, budur 1, 2, 3 və 2 dənə kvadrat. Deməli burada üçüncü olacaq kvadrat, ya A, ya B, ya da Y variantı. Burada gördüyünüz kimi düz xəttdir, bu tərəf də burada biraz əyridir, ona görə burada əksin olacaq, ona görə variant Y. Üçüncü sualım. Dördüncü suala baxaq. Burada gördüyünüz kimi 2 dənə ox verilib və hər dəfə bu istiqamətdə ox fırlanır. Ona görə bu şəklin sonunda məhz bu olacaq. Eləcə də burada 2 dənə ox verilib, biri böyük, biri kiçik və hər dəfə fırlandığına görə sonra da sonda məhz bu işarə alınacaq. Sol işarəsini tapmaq lazımdır. Artıq böyük oxu asanlıqla tapa bilərik. Belə olacaq. Ya A, ya da D variantı, ya da Y variantı. Amma B variantı uyğun gəlmir. Ona görə ki, bu istiqamətdə ola bilməz sol işarəsinin. İndi isə digər oxu tapmaq lazımdır. Hər dəfə fırlandığına görə burada D variantı olacaq. Məhz bu istiqamətdədir. İkisi yox. Amma A variantı da D variantına oxşayır. Amma A variantı olmayacaq, ona görə ki, məhz burada oxun sonunda bu işarədir. Növbət dəfə olacaq bu işarə. Burada isə işarə yenə də digərdir gördüyünüz kimi və D variantı olacaq buna görə. İndi isə 5-ci suala baxaq. Burada gördüyünüz kimi nöqtə müsbət yazılıb və hər dəfə sadə istiqamətində hərəkət edir hər iki verilən işarələr. Budur, sadə istiqamətində hərəkət etdiyinə görə gəlir sağ tərəfə və eləcə də nöqtə gəlir bura və aşağı istiqamətdə daha sonra bu şəkildə olacaq. Eləcə də burada əvvəlcə yuxarı, daha sonra sağa hər iki işarə və burada sadə istiqamətində hərəkət etdiyinə görə ancaq Y variantı uyğun gəlir. 6-cı suala baxaq. 6-cı sualda gördüyünüz kimi verilib 2 dənə ağ fiqur və digər fiqurlar hamısı digər rəngdədir və 6 fiqur var burada.
fiqurlardan ağ fiqurlar gördünüz mü daha azdır, ona görə də yalnız ağ fiqur Y variantı uyğun gəlir və cavab olacaq Y variantı. Hörmətli müraciətlər, bugünkü mövzumuz bu idi. Mən sizinlə sağollaşıram. Növbəti videolarda görüşərik. Hələlik.